kabinetinin qəbul otağı var. Bəs sizdə nə qədər remont gedər? Biz nazirlər kabinetinə gəlmişik, Çalalı parkına gəlməmişik. Parkdan da yavaş-yavaş cəmaatı yola salasınız. Bugün Sovetski sakinləri Nazirlər Kabinetinin qarşısında etiraz edib. Onlar deyir ki, köçürülən vətəndaşlara torpaq pulu verilməyib, həmin pullar mənimsənilib. Sakinlər evlərindən zorla çıxarıldıqlarını, müqavilə bağlamağa məcbur edildiklərini və verilən kompensasiyanın az olduğunu bildirir. Cəmaat məmurlar tərəfindən oğurlanmış pullarını tələb edirlər. Bugünkü gün bu soyuq günlərdə küçələrdədirlər. Evsiz, eşiksiz, pulları oğurlanmış, bu dələduz məmurlar tərəfindən pulları mənimsənilib. Real TV-də Ramil İsrafilov çıxıb deyir ki, torpaq ehtiyaclarının tələblərinə uyğun şərtlərinə uyğun cəmaatı köçürdüblər. Ay vicdansız, hansı şərtlərə uyğun köçürtmüsən? Bazar qiyməti nəzərə alıb köçürtmüsən? İnflasiyanı nəzərə alıb köçürtmüsən? 500 metr radiusdakı məsafəni nəzərə alıb köçürtmüsən? Hansı tələbləri torpaq pulunu? Torpaq pulunu verib köçürtmüsən, hansı tələblərə uyğun sən bu insanları köçürtmüsən? Birinci növbədə söküntü başlayanda sivil surətdə hamının evinə bildiriş göndərilməli idi. Və o bildirişdə qeyd olunmalı idi ki, bu insanlar nədən ötürü köçürülür, bunlara nə təklif olunur, bütün bunların şərtləri onlara göstərilməli idi. Amma bütün bunlar əməl olunmayıb. Haqqımızı yiyiblər, burunlarından gəlsin. Hansı icranın qabağına gedirsən, doludur polis. Ay, siz cəmaat seçib, siz cəmaatdan qorxursunuz, millətdən qorxursunuz. O qədər alçalıqlar eləmişsiniz ki, millətdən qorxursunuz da deməli. Millətdən qorxursunuz ki, bu qədər polisi özünüzü qoruyursunuz da. Polisdən insanları qorumaq üçün deyil. Ancaq icra başçılarını, məmurları qorumaq üçündür. Doymurlar, doymurlar. İnsan qarınları. Bir dənə canımız var, bir dənə, 100 dənə villamız var. Bir dənə canımıza 100 dənə neçə yerə bölünürsünüz siz? Adam olun da. Bir baxın millətə, qara geyinmişik hamımız. Adam utanır ki, həqiqətən biz böyle vəziyyətləyik. Nə bizi qəbul eləmək istəyirlər, nə də bir şey başlarından eləyirlər bizi. Ki, yəni ki, vermişik, ağzımıza atmışıq kompensasiya falan beş məkən. Yəni, cəhənnəm olun gedir. Pulun almışsınız torpaqları. Amma qanunda yazılıb torpaqların dövlət ehtiyacları üçün alınması. Bizdən alıblar mülkiyyətimizi. Biz yardım istəmirik, biz tələb eləyirik. Bu Sovetski cəmaatından oğurladıqları pulları orada dövriyə bıraxıblar. Ay cəmaat, sizin pullarınız Yunalbankda dövriyədədir. Cavanşir Yusifova hər ay gəlir gətirir. Pulu pula vururlar bu insanlar. Həmin o puldan cəmaata qəpik quruş verdi. Bir dənə sümük yenə də atdı Sovetski cəmaatın qarşısındakı səslərin kessinlər. Amma o da bu cəmaatın yarasını sağaltmadı. Cavanşir Yusifov zəhmət çəksin, açsın bu Günaybankın xəzinəsini, cəmaatdan oğurladığı pullarını versin. Qaytarsınlar, o